Ödənişli əsaslarla təhsil alan tələbələr və onların valideynləri ekranlara yaxın əyləşin. Bank of Bakudan sizi sevindirəcək əla xəbər var. Təhsilin və elmin inkişafına hər zaman dəstək olan Bank of Baku illik təhsil haqlarının qarşılanması üçün yeni kredit məhsulunu təqdim edir. Bankımız ödənişli əsaslarla təhsil alan tələbələrə, şagirdlərə, eyni zamanda onların valideynlərinə dəstək olma məqsədi ilə təhsil haqqı kreditinə start verir. Valideynlərimiz bankımıza yaxınlaşaraq övladlarının təhsil haqlarının qarşılanması üçün 20 min manata qədər krediti minimum 16%-la və komissiyasız əldə edə bilərlər. Onu da qeyd etmək istəyirəm ki, ölkəmizdə və ölkəmizdən xaricdə təhsil alan tələbələrin ailə üzvləri, o cümlədən valideynləri, babası, nənəsi, qardaşı, bacısı bu kreditdən faydalana bilərlər. Əlavə olaraq qeyd edim ki, əgər tələbə rəsmi iş yerinə malikdirsə, özü də bu kreditdən müraciət edərək faydalana bilər. Əziz valideynlər, buyurun bankımıza gəlin, övladlarınızın təhsil haqqını rahatlıqla qarşılayın. Qeyd edək ki, 48 ay müddətinə verilən təhsil haqqı kreditindən faydalanan bütün tələbələrə bank tərəfindən Volkart Gənc Debit Kartı da hədiyyə ediləcək. Daha ətraflı məlumat üçün 145 məlumat mərkəzinə zəng edə və ya Bank of Bakunun filiallarına yaxınlaşa bilərsiniz.